Yolu keçmək istəyən piyada həyatından oldu. Gəncədə 76 yaşlı kişini avtomobil vuraraq öldürüb. Hadisə şəhərin Nizami Gəncəvi prospektində qeydə alınıb. Hərəkətdə olan minik maşını yolu qarşı tərəfə keçmək istəyən 76 yaşlı Yunis İsayevi vurub. Piyada xəstəxanaya aparılıb, lakin onun həyatını xilas etmək mümkün olmayıb. Şəkidə də avtomobil piyadanı vuraraq öldürüb. Hadisə Şəki-Qax avtomobil yolunun Şəki rayonunun İnçə kəndindən keçən hissəsində qeydə alınıb. Gecə saat 1 radələrində İsmail Piriyev idarə etdiyi avtomobillə yolu keçən piyada 69 yaşlı Cəmaləddin Abdullayevi vurub. Nəticədə Cəmaləddin Abdullayev aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır. Masallıda isə ağır tonnajlı yük maşınının aşması Ələt-Astara magistralında hərəkətin qismən çətinləşməsinə səbəb olub. Dağıstan Respublikasına aid olan ağır tonnajlı yük avtomobili Astara istiqamətindən Bakı istiqamətində hərəkətdə olarkən Masallı ərazisində aşıb. Həmin istiqamətdə yolun hərəkət hissəsində nəqliyyatın hərəkətində çətinliklər yaranıb. Polis əməkdaşları tərəfindən sürücülərin alternativ yolla hərəkəti istiqamətləndirilib. Əraziyə aidiyyatı qurumların nümayəndələri cəlb olunub. Yük avtomobilinin yoldan götürülməsi istiqamətində işlər aparılıb. Görülən tədbirlər nəticəsində yük avtomobili yoldan götürülüb və yolda hərəkət bərpa olunub. Qeyd edək ki, yük avtomobili İrandan Rusiya Federasiyasına tərəvəz məhsulları aparırdı. Qəza nəticəsində xəsarət olmasa da yük avtomobilinə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Rasim Əziz, Rəhman Həkimzadə, Elvin Əkbərov, Şəbnəm Qurbansoy, Xəzər xəbər.